Dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. TV Müsavat izləyiciləri, studiyada aparıcı Emin Salamoğludur. Bugün biz çox maraqlı bir mövzu ətrafında qonağımızla söhbət edəcəyik. Təbii ki, bu efirimizi siz də paylaşırsınız və bəyənirsiniz ki, daha çox izləyici bu efirimizi izləsin və müzakirələrimizdən məlumatlı olsun. Biz Vətən müharibəsinin gedişində gördük ki, erməni tərəfi daha çox bu müharibəni dini zəmində təqdim etməyə çalışırdı. Hristiyan və müsəlmanlar arasında olan bir savaş kimi qələmə verməyə çalışırdı, amma onların bu cəhdləri baş tutmadı və niyə baş tutmadı? Bu məsələ ilə bağlı söhbət edəcəyik. Eyni zamanda ümumiyyətlə din və müharibə, din və radikalizm bu söhbətlərlə bağlı müzakirəmiz olacaq. Efirimizin araya ərsəyə gəlməsində QTLR Dövlət Dəstəyi Agentliyinin və Demokratiya və Qadın Təşəbbüsləri İctimai Birliyinin maliyyə dəstəyi əsasında bu verilişimizi hazırlamışıq və mövzumuz dini radikallığın milli mənəvi dəyərlərə göstərdiyi mənfi təsirin qaldırılmasına dair tədbirlər proqramı çərçivəsində bu verilişimiz hazırlanıb. Biz Vətəndaş Həmrəyliyi Partiyasının sədr müavini, qazi jurnalist həmkarımız Nəsimi Şərəfxanlı ilə bu mövzular ətrafında danışacağıq. Nəsim bəy, xoş görürük sizi. Çox sağ olun, təşəkkür edirəm. Nəsim bəy, müharibə başlayanda da, hətta torpaqlarımızın işğal olduğu dövrdə də ermənilər zaman-zaman cəhd edirdilər ki, bu savaşı, bu münaqişəni dini münaqişə kimi təqdim eləsinlər. Bunun səbəbi nə idi? Ermənilər bununla nəyə nail olmaq, hansı dəstəyi qazanmaq istəyirdilər? Əvvəla, ermənilər bundan münaqişənin mahiyyətini dünya ictimaiyyətindən gizlətməyə, dünya ictimaiyyətini yanlış yönəltməyə çalışırdılar. Birinci növbədə bu. Amma bütün hallarda Qarabağ müharibəsini xristiyan-müsəlman münaqişəsi, xristiyan-müsəlman qarşıdurması kimi təqdim etməyin yəni azacıq da olsa bir əsası yoxdur. Çünki biz həm Birinci Qarabağ müharibəsində, həm Atəşkəs dövründə, hətta İkinci Qarabağ savaşı dövründə də bir xeyli müsəlman dövlətləri görmüşük ki, hətta bizim qonşuluğumuzda olan özünü İslam dövləti kimi təqdim edən dövlətlər görmüşük ki, ermənilərə açıq dəstək Evet. veriblər və eyni zamanda Böyük Britaniya kimi xristiyan dövlət görmüşük ki, Azərbaycanın Haqq Savaşında 44 günlük müharibədə Azərbaycanın Evet. yanında olub. Eyni zamanda İsrail'i gösterebilirler bəli, mesela tamam İsrail'i farklı göstərə bir bilərik. dini. Eyni zamanda Azərbaycanın həm birinci, həm də ikinci Qarabağ Savaşında milliyyətcə, dini təriqətcə Xristiyan və Yahudi olan milli Evet. qəhrəmanlar, eyni zamanda şəhidlərimiz var və belə deyək ki, Azərbaycan xalqı heç vaxt, məsələn, Azərbaycan xalqı heç vaxt Alberdə Yahudi dinli nümayəndəsi kimi yox, Azərbaycan vətəndaşı və Azərbaycanlı kimi yanaşıb. Bəli. Allah rəhmət eləsin. Bəli. O baxımdan ermənilərin bu məsələni xristiyan-müsəlman müharibəsi kimi təqdim etməsinin hər hansı bir tarixi, ideoloji ya siyasi bir aspektini tapsaydılar, bunu da ortaya koyardılar. Ve ben size deyim ki, o işgal olunmuş arazilerde, yəqin ki bu araştırılar, çok yəqin ki belə faktlar var, yaşayan Hristiyanlar da olub. Yəqin ki, Ağdam'da, Füzuldə, Yaqubat'da, o vaxtda Ruslar da yaşayıb ve onlar da araziden çıxıblar. Evet. Bunlar da Hristiyan. Ermənilər özleri belə bu müharibəyə Hristiyan, Müslüman müharibəsi kimi bakmıyorlar. Bu Ermeni xalqının ve Ermeni belə deyək, daşnak ideologiyasının Azerbaycan xalqına karşı bir genosit ve milli Evet. münasibətdən yaranan, anti-milli münasibətdən yaranan bir müharibəsiydi. Ve eyni zamanda siz qeyd elədiniz Alberti ve həmçinin biz Qarabağ, ikinci Qarabağ müharibəsində de iki Rus milletinden Bəli. olan, iki Hristiyan olan şəhid Və vermişik. bilirsiniz, Emir Bey, bunu heç vaxta nə medyamız, nə tarixçilərimiz statistik olaraq ortaya koymadı ki, baxın məsələn, bu qədər Hristiyan şəhid olub, bu qədər Yahudi şəhid olub, bu qədər Müslüman şəhid olub və eyni zamanda məsələnin digər tərəfinə də gələndə Azərbaycan Respublikasının özünün etnik tərkib baxımından da heç vaxt fərq qoyulmadı ki, bu qədər filan millətdən, bu qədər Bəli. filan millətdən. Çünki bu Azərbaycan xalqının və Azərbaycan dövlətinin öz ərazisi, öz torpaqları və haqq bildiyi iş uğrunda bir müharibəsi Təbii, yəni bu etnik zəmində olan, eyni Bəli. zamanda da ərazi uğrunda gedən mübarizə idi və bunu dinlə əlaqələndirmək baxımından da olan bu cəhdləri öz nəticəsini vermədi. Və biz Avropa Parlamentinin də hətta bu yaxınlarda çıxardığı qətnaməni xatırlaya bilərik ki, orada onlar qeyd edirlər,
güya hansısa erməni dini abidələrini Azərbaycan tərəfi məhv edib Qarabağda dini. Siz Avropa Birliyinin parlamentin o qətnaməsi yerində və belə deyək də siyasi baxımdan çox naxşı bir qətnamə idi. Münaqişənin bitdiyi, hərbi münaqişənin bitdiyi, tərəflərin sülhə yaxınlaşdığı və Azərbaycan xalqında da bu sülhə yaxınlaşmada Avropanın rolunun yüksək olmasına inam yarandığı bir dövrdə o ərazilər ki, Azərbaycan ordusu tərəfindən azad olunub, orada ümumiyyətlə ermənilər yaşamayıb. Hansı erməni abidəsi ola bilər ki? Ağdamda, Füzuldə, Zəngilanda, Cəbrayildə, Laçında hansı erməni abidəsi ola bilər ki? Yəni, biz Avropa Parlamentinin o qətnaməsi tək ona hesablanmamışdı bu xristiyan-müsəlman müharibəsidir. Bu erməni diasporunun, erməni lobbisinin sonuncu uğursuz cəhdidir və görürsünüz ki, bu məsələdə çox effektsiz oldu. Bir qətnamə halında, kağız üzərində qaldı və keçdi, getdi. Hətta bizə müharibənin gedişində də bəzən ittihamlar, əsasız ittihamlar irəli sürdülər ki, güya Azərbaycana hansısa bir dəstək verən dini radikallar var, muzlu döyüşçülər var, hansı ki, erməni tərəfi heç bir sübut fakt ortaya qoya bilmədi. Yəni, bununla da bir qədər çalışırdılar ki, məsələni bu cür təqdim eləsinlər. Hansısa müsəlman ölkələrinin Azərbaycanı. Onun bir cəhdini İran İslam Respublikası adlanan dövlətin bir jurnalisti ölkə rəhbəri ilə mətbuat konferansında, müharibə gedişində cəhd elədi və cavabını da aldı. Belə faktlar varsa, olmayan yerdən, məsələn, Avropa Parlamentinin bu qətnaməsi kimi, olmayan yerdən qətnamə çıxardılar. Əllərində belə bir fakt olsaydı, amma məsələn, Azərbaycan dövlətinin müharibə dövründə erməni tərəfdən vuruşan və xaricdən gətirilən muzluların səs yazıları var idi və ortaya da qoydular. Ermənilərin azacıq, ermənilərin, ya tutaq ki, Azərbaycana bu məsələdə düşmən olan tərəflərin azacıq bir faktı olsaydı, bunu çoxdan foto, audio, video və ya tutaq ki, sənət halında ortaya qoymuşlar. O ki, qaldı abidələrlə bağlı. Azərbaycan əvvəla orada heç bir erməni abidəsi yoxdur. Söhbət kilsələrdən gedirsə, Azərbaycan ərazisində olan kilsələr tarixi baxımdan elə Azərbaycan xalqının özünə Alban kilisələrdir. Onların qorunmasında daha çox elə biz özümüz maraqlıyıq. Ermənilərin qurduqları abidələrə münasibətdə gözləri körtüsü Bakıda erməni kilisəsini görə bilərlər və vəziyyətini də görə bilərlər. Bakının mərkəzindədir və bəli, Azərbaycan dövləti onu heç bir hansısa diskriminasiya edilməyir. Özə Bakının elə bir yerindədir ki, Bakıya yəni xarici qonaqlar hər biri onun qarşısından keçir, görə bilərlər. Təbii ki və müharibənin getdiyi vaxtda bu Şuşada da erməni kilsəsinə bir güllə dəymişdi, bir daşı, bir kərpici düşmüşdü. Onda da bir şüvən qopardılar, onda da bir haqqı saldılar ki, güya Azərbaycanlılar ermənilərin bütün bu dini abidələrinə qarşı bir hücum, təxribat. Bilirsiniz, Emil bəy, əslində din artıq elə bir həddə gəlib ki, orta əsrlərdə də belə cəhdlər olub, məsələn, səlib yürüşlərində, eyni zamanda şərqdə də bəzi imperatorların yürüşlərində dindən siyasi məqsədlər üçün istifadə edir. Amma indi bu artıq çox açıq müstəviyə keçir. Yəni, nəyəsə gücləri çatmayanda dini qoyurlar. İşğal olunmuş ərazilərimizdə ortaya da çıxdı, məscidlərdə donuz saxlanılırdı. Amma həmin ərazilərə özlərini müsəlman sayan dövlət nümayəndələri gedirdilər və məscidləri görürdülər yəqin ki, orada donuz saxlanılır. Demək, bilirsiniz, din bu məsələlərdə sui-istifadə vasitəsidir. Onların əslində məqsədi nə xristiyanlığı, yəni nə xristiyan abidəsini qorumaqdır, nə bu biri tərəfin özünü müsəlman kimi təqdim edənlər İslamı qorumaqdır. Sadəcə harda din siyasi maraqlarına xidmət edirsə, orada dini önə çəkirlər, bu qədər. Elədir, amma erməni kilsə təşkilatları da, erməni din xadimləri də həmişə bu yöndə fəaliyyət göstəriblər. Həmişə çalışıblar bunu, dini müstəviyə qaldırsınlar bu münaqişəni, yəni keçmişdə qalan bu Qarabağ münaqişəsini və göstərməyə çalışıblar ki, güya bu müharibə ermənilərlə, Azərbaycanlı arasında olan müharibənin səbəbi hər iki tərəfin xristiyan və müsəlman olmasından irəli gəlir. Bilirsiniz, məsələn, regiona belə baxsaz, Azərbaycan xalqı, Azərbaycan dövləti ərazisə sayca balaca görünə bilər, amma bu tarixi baxımdan, milli kök baxımdan Türkiyə, Orta Asiya, Cənubi Azərbaycan, İraqda türkmənlərin yaşadığı ərazi bir dil birliyi, gen birliyi var. Ermənilər dünyada başqa heç bir birlik tapa bilmirlər. Yəni, ya tutaq ki, hansısa
qul kölə xidmətləri nəticəsində Rusiyadan bir dəstək almalıdırlar, ya hansısa digər maraqlar nəticəsində Fransadan dəstək almalıdır və yeganə çıxış yolları dini xətt qalır ki, heç olmasa biz özümüzü xristiyan kimi bir dünyada himayədar tapaq, nə bilim, dost tapaq, yaxın tapaq. Ona görə bəlkə də bundandır ki, erməni kilisəsi hər zaman erməni dövlətinin əsas siyasi xəttini yerdən qüvvəyə çevirib. Yəni, yeganə çıxış yolları dində qalıb, bu məsələdə iflasa uğruyur. Çünki Avropada, dünyanın sivil dövlətləri də başa düşürlər ki, dünya din birliyi üzərində deyil. Dövlətlərin iqtisadi, siyasi, ortaq maraqları üzərində və həqiqət üzərində inkişaf eləyəcək. Dünyanın başqa inkişaf yolu yoxdur. Əlbəttə və həmişə də çalışıblar ki, bununla beynəlxalq dəstəyi qazansınlar, xristiyan dünyasının dəstəyini qazansınlar və Azərbaycanın da xristiyan ölkələri ilə münasibətlərini korlamaq istəyiblər. Avropa ilə münasibətlərini korlamaq istəyiblər. Yəni, bütün xristiyan dünyası görsün ki, baxın, türk və müsəlman olan azərbaycanlılar ermənilərə qarşı hansısa bir... Bilirsiniz, bunu nə qədər görsələr də Azərbaycan dövlətinin xristiyan dünyasının mərkəzi sayılan Vatikanla münasibətləri və bizim dövlət olaraq o dini məsələlərdə, dini abidələrdə dövlət olaraq müəyyən gördüyümüz maddi işlərdə belə İslam və xristiyanlıq deyə fərq qoymamağımız ortadadır və bu məsələdə iflasa uğrayacaq. Çünki nə Azərbaycan dövləti... Bilirsiniz, gəlin bir faktda da yanaşaq da, bizim müstəqillik illərindəki statistikaya baxaq, Azərbaycanda daha çox İslama meyilli dini radikalizmlər həbs olunub, nəinki xristiyanlığa meyilli. Yəni, biz burdan daha çox ziyan görmüşük, nəinki xristiyan. O baxımdan Azərbaycan dövlətini, təbii, əhalimizin böyük hissəsi müsəlmandır, İslam dininə sitayiş edir, amma Azərbaycan dövlətini İslam dövləti kimi, xristiyan dövləti kimi, hətta sizə deyim, Azərbaycan dövlətini Yahudi dövlət kimi də təqdim eləmək istəyən xəstə şüurlar var bəzi dini radikallarda. Yəni, Azərbaycan dövləti sivil konstitusiyasına görə dünya bəşəri prinsiplərinə söykənən bir dövlətdir və bu məsələlər əsas olmadığına görə şüurlara oturmayacaq. Və həmişə bura gələn xristiyan rəsmilər, bura gələn dünya dövlətlərinin rəsmi şəxsləri də qeyd ediblər ki, Azərbaycan multikultural ölkədir. Burada müxtəlif dini konfessiyalar var, müxtəlif dini qruplar var və onlar azad şəkildə fəaliyyət də göstərirlər qaydalarla, qanunlarla və Azərbaycanda da heç bir dini belə deyək, ayrı seçkilik qoyulmuyub. Əksinə, bütün dinlərə, həm Azərbaycan xalqının özündə, həm Azərbaycan dövlətinin özündə bütün dinlərə münasibətdə bir tolerant yanaşma var. O elə bir məqamlar var ki, yəqin ki, onu dünyanın heç arasında rast gəlir. Məsələn, Qubanın qırmızı qəsəbəsində kompakt şəkildə Yahudi qardaşlarımız yaşayır. Və bilirsiniz, onların da bir qurban bayramı var da, sadəcə başqa formada və başqa günlərdə keçirilir. Orada Azərbaycanlılar da iştirak edirlər, bizim bayramlarda onlar da iştirak edir. Rusların, burada yaşayan Rusların, kompakt yaşayan Rusların, hətta kompakt yox, bir binada qonşu olan Rusların, Pasxa bayramında yəni, dini etiqadca müsəlman olan Azərbaycan vətəndaşı da onun bayramını təbrik edir. Dini etiqadca xristiyan olan Rus vətəndaşımız da bizim Novruz bayramımızı təbrik edir. Yəni, bu regionda elə bir abhava yaranıb ki, həm dini baxımdan, həm milli baxımdan, orada zamanında bu işləri görmək istəyiblər. Azərbaycanda istəyir milli baxımdan, istəyir dini baxımdan. Partilanmalar aparmaq, özə dünyanın məşhur kəşfiyyatları eləmək istəyib. Və fiyaskoya uğrayıb. Çünki Azərbaycan xalqı bunu nəzəriyyətsiz, ideologiyasız, filansız öz şüurunda çox ideal şəkildə həll edib. Həmçinin bizim qonşularımızdan ayrı-ayrı ölkələrdən də bəzən üzərimizə hücumlar gəlib ki, güya burada hansısa bir dini qrupun, bir təriqətin və yaxud məzhəbin üzvləri yalnız sıxışdırılır. Bu kimi görüntü yaratmağa da çalışıblar, amma o da baş tutmuyor. Çünki cəmiyyətdə belə bir kimi hansısa qrupa qarşı xüsusi bir kampaniya heç zaman aparılmayıb. Azərbaycanda nə milli, nə dini baxımından Azərbaycan xalqı təbii, mən onu inkar eləmirəm, bütün həm milli, həm də dini cəryanların radikal nümayəndələri var və yəqin ki, hansısa dairələrdən idarə olunurlar, amma böyük şəkildə Azərbaycan xalqı nə dinin, nə də milli ayrı seçkiliyin fanatı olmayıb. Olmadığına görə də yəni, bu məsələlər heç vaxt xalqın şüuruna oturmayıb. Bu nə ilə bağlıdır? Yəni, biz başqa-başqa ölkələrdə görə bilirik bu xalqlarda müəyyən kəsimində dini fanatizmə meyillilik, dini radikalizmə meyillilik və Azərbaycan xalqının
Bu məsələdə üstünlüyü nədən irəli gəlir? Zaman zaman çox xırda şeylərdə biz xalqımızı ittiham eləyərik. Məsələn, televizorda bayağı musiqilər səslənər deyərək ki, xalqın musiqi zövqü ölüb. Ya tutaq ki, hansısa siyasətçimiz naşı danışar deyərək ki, bax, xalqın yetişdirdiyi budur. Ya futbol millisində uduzarıq deyərək ki, biz komanda olaraq oynaya bilmirik. Amma bütövlükdə xalqın keçdiyi yola baxsaq görərik ki, Azərbaycan xalqı həmişə dünyanın ən yaxşı sayılanına meyilli olmağa çalışır. Məsələn, 20-ci əsrin əvvəllərində bir balaca fürsət yarandı. Bu xalq Şərqin ilk demokratik respublikasını qurdu. Həm də elə bir prinsiplər əsasında ki, Avropa illər sonra o prinsiplərə gəldi. Nə bilim, qadınlara seçki azadlığı, bərabərlik, seçki hüquqları, ya tutaq ki, Şərqin ilk operasının yazılması, yani Azərbaycan xalqı həmişə müasirlik nədirsə ona meyilli olan xalq olub. Daxilən, ruhən, xarakterən. Bu bugünün, dünənin işi deyil və belə deyək də hətta Babəkin də üsyanında Azərbaycan xalqının yabancı bir əsaləti qəbul etməmək, nə bilim, mən özüm qərar verəcəm prinsipi var və o prinsip həmişə bu xalqın içində qalıb və o yol, o xəttə Azərbaycan xalqını daha çox inkişafa və müasirliyə aparır. Təbii ki. Dəyərli dostlar, biz efirimizdə Vətəndaş Həmrəyliyi Partiyasının sədr müavini Nəsim Şərəfxanlı ilə söhbət edirik və bu verilişimiz QYT-lərə Dövlət Dəstəyi Agentliyinin Demokratiya və Qadın Təşəbbüsləri İctimai Birliyinin din radikallığın milli mənəvi dəyərlərə göstərdiyi mənfi təsirin qaldırılmasına dair tədbirlər proqramı layihəsi çərçivəsində biz bu verilişimizi hazırlamışıq və daha çox maarifləndirmə məqsədi daşıyır, insanlarımızı daha çox məlumatlandırma, cəmiyyətimizi narahat edən mövzular ətrafında söhbət edirik və bu daha çox da dini radikalizmlə bağlıdır. Nəsim Bey, Vətəndaş Həmrəyliyi Partiyası ilə partiyanın adından da göründüyü kimi vətəndaşların həmrəyliyini özündə ehtiva edən bir siyasi təşkilatdır. Amma bizim cəmiyyətdə bəzən gənclər arasında da var bu, orta yaş nəsil arasında da görmüşük. Bir dini radikallığa meyillilik görürük, bəzən biz qarşı tərəfə dözümsüzlük görürük, yəni bu polemikalarda, müzakirələrdə. Bu nədən irəli gəlir? Yəni siz də xatırlayırsınız, bir neçə il əvvəl bu yaxın şərqdə gedən müharibələrdə, o döyüşlərdə Azərbaycandan da gedib iştirak edənlər var idi. Ölənlər də var, gəlib burada tutulub mühakimə olunanlar da var. Bu gün də belə xəbər ətər olmayanlar da var, yəni öldü mü, qaldı mı, harada döyüşür, neyini. Əvvəla onu deyim ki, yəni biz Vətəndaş Həmrəyliyi Partiyası olaraq yeri gəlmişkən bizdə partiyada Azərbaycanda olan bütün dinlərin nümayəndələri də var. Hətta partiya rəhbərliyində, yəni müxtəlif vəzifələrdə təmsil olunan bütün millətlərdən də. Yəni biz Vətəndaş Həmrəyliyi ideyasını hər kəs eyni cür düşünməlidir kimi görmürük. Biz Vətəndaş Həmrəyliyi ideyasını söhbət dövlət və millət məsələsi gələndə hər kəs eyni cür düşünməyə, dövlət və millət maraqları üçün düşünməyə məcburdur. Necə ki, biz 44 günlük vətən müharibəsində bunun şahidi olduq. Azərbaycanda dini radikalizm, hətta gedib xarici ölkələrdə döyüşmək məsələsinə gəldikdə isə yenə də deyirəm, bu Azərbaycan elə bir geostrateji nöqtədə yerdə yerləşir ki, burada bir çox dövlətlərin maraqları var və həmin maraqların nəticəsində ayrı-ayrı qruplar hazırlanır, o cümlədən dini radikalizmə mənsub olan qruplar. Siz fikir verirsinizmi? Onların hətta bəzən yaxınları belə həmin adamlardan düzdür, insan doğmasından tam imtina eləyə bilməz, amma imtina eləmək səviyyəsinə gəlib çatır. Evet. Çünki belə deyək də bu daha çox vahabilərlə bağlı bu məsələ oldu, onlarla döyüşlərdə. Nə qədər hətta böyük, bu heç kimə də sirr deyildi, böyük maliyyələr də ayrıldı. Amma bu ideologiya bütövlükdə xalq üçün oturmadı. Çünki yabancı bir ideologiya idi, yabancı bir sistemdir. Hətta elə atalar, analar oldu ki, ora gedən oğullarına belə sən daha mənim oğlum deyilsən deyə bildi. Bu şeylər yenə olacaq, istəyir vəhabili ilə olsun, istəyir radikal şiəçili ilə olsun, istəyir, tək o deyil, xristiyanlığın da radikal cəryanları evet. Burada təbliğat aparırlar. Amma bunlar yenə də ayrı-ayrı kəşfiyyatların gördükləri işlər və qruplar səviyyəsindən yuxarı çıxmayacaq. Nə vəhabiliyi, nə radikal şiəliyi, nə radikal qeyri-ənənəvi xristiyanlığı Azərbaycan xalqı
nəinki toplum olaraq heç 2-3% olaraq qəbul etməyəcək. Yəni onlar qruplar halında qalacaqlar. Sadəcə bu məsələdə dövlət və partiyalar, ictimai təşkilatlar olaraq həm də ona önəm verməliyik ki, gənclər arasında, xüsusilə gənclər arasında bir milli ideologiyasızlığı olanda, bir dövlət ideologiyasızlığı olanda, dövlətin təhsilə kifayət qədər diqqəti olmayanda dini radikalizm nədən yaranır ki? Birinci növbədə savadsızlıqdan və Doğru. tək elmi savadsızlıqdan yox, həm də dini savadsızlıqdan. Bəli. Yəni elmi savadı olub da dini savadında möhumatçılığa yuvarlanan da dini radikalizmə meyllənə bilər. Yəni o baxımdan həm ictimai təşkilatlar daha çox da dövlət gənclərin ideologiya məsələsində meylliyində xüsusi bir diqqət göstərməlidir. Xüsusilə təhsildə. Məsələn, əgər bizim dərs kitablarımızda bu yaxınlarda ortaya çıxdı, yəqin ki bilirsiniz, nə olsun rus dilli şagirdlər üçün idi. Rus ordusu 20 yanvarda Bakıya AXC qüvvələrini məhv etmək, dağıdıcı AXC qüvvələrini məhv etmək üçün gəlmişdi. Deyirsə, bu dərslik varsa və bu dərsliyin nəticəsində ortaya çıxan ideologiyada təbii boşluq olacaq. Ona görə, yəni ilk növbədə tədrisdə, təhsildə dövlət çox ciddi işlər görməlidir ki, gənclər arasında belə savadsızlıqdan və ya ideoloji boşluqdan yaranan problemlər olmasın. Bu sahədə yeri gəlmişkən bu sahədə Evet. önəmli işlərdən biri idmandır və dövlət bu idmana qayğı göstərdikcə yəqin siz də diqqət etmisiniz. İdman sahəsində də dini radikalizmin müəyyən, yəni onlar gördükdə ki gənclər daha çox idmana meyllənirlər, həmin strukturlarda da bəzi işlər, fəaliyyətlər göstərilir. Bunu yəqin ki ölkənin milli təhlükəsizliyə məşğul olan qüvvələr diqqətdə saxlayırlar və gərəkən tədbirləri görürlər. Eyni zamanda da siz qeyd elədiniz bu milli ideologiya ilə bağlı məsələni. Yəni doğrudan da bizdə gənclər arasında milli ideologiya daha çox inkişaf elədiyi üçün bu dini radikallığa meyillənmək də o səviyyədə deyil. Çünki bizdə milli ideologiya var, bizi birləşdirən dəyərlər var, Azərbaycançılıq ideologiyası var, Azərbaycan dəyərləri var və vətən müharibəsi də elə bunu təsdiq Və edir o ki, vətən müharibəsi zamanı çox yayılan bir ifadə var idi ki, tarix dərsindən iki alanlar, tarix yazdılar. Yəni o məhz milli ideologiyaya bağlılıqla bağlıdır. Ola bilsin ki, o qəhrəman əsgərimiz, qəhrəman şəhidimiz, qəhrəman qazimiz Qarabağın tarixi ilə bağlı heç nə bilməsin. Amma onun içində bir Azərbaycan qüruru var ki, mən Erməniyə məğlub olmamalıyam. Erməni mənim torpağımı işğal etməməlidir. Və o içində o qüruru yaşayan Azərbaycan gəncliyini istənilən hədəfə doğru, yəni yaxşı hədəfə doğru dövlət yönəldə bilər və nəticə əldə edə bilər. Məhz bizim işimiz bu istiqamətdə olmalıdır. Əlbəttə və yadınızdadırsa müharibənin getdiği zamanda da çağırışlar edirdilər ki, bax o Suriyada, İraqda gedib döyüşmüş müəyyən o xəvaric gruplar var idi Bəli. Azərbaycandan gedən. Onlara çağırış edirdilər ki, əsl müharibə orada deyil, əsl haqq uğrunda Və döyüş orada deyil, Qarabağdadır və gəlin bura dəstəkləyin. özünə Azərbaycan vətəndaşı və Azərbaycanlı deyən şəxsin döyüşüb, yaralanıb yaxud da şəhid olacaq ilk nöqtə məhz oradır. Həmçinin də biz ideoloji bir qədər də iş aparmalıyıq da bu istiqamətdə. Yəni ideoloji təbliğat, yəni həm Əlbəttə dövlətin ideoloji iş aparmalıyıq. Sonra sizə deyim burada dini qurumlarla iş komite, o komite qalır da, Bəli, var da bəli. hələ Dini də. qurumlarla iş üzrə Ha, dövlət ya komitəsi. faaliyyət hiss olunmur deyə var, yoxdur, o da bilinmir. Bəli. Sonra Qafqaz Müsəlmanları Ruhani İdarəsi də bunlar da müəyyən bir iş aparmalı. Məsələn, hər zaman demişəm, niyə axı belə deyək də, bu Azərbaycan xalqının din daha çox yas yerində yadına düşür də, ölü öləndə yadına düşür. Niyə məsələn mollalara göstəriş verilməməli ki, bu məclislərdə Quranı Azərbaycan dilində oxusunlar da. Qoy oturanlar da başa düşsünlər ki, burada nə yazılıb da. O da oxuyur ərəb dilində. Sonra gəlib hansısa dini radikalizmin nümayəndəsi də oxuyur ki, ərəb dilində belə bir şey yazılıb Quranda. O vətəndaş da başa düşmür axı bunu nə deyir. Evet. Deyir, görürsən nə savadlı danışır, ərəb dilində bunu dedi, onu dedi. Ha, bu, Quran Azərbaycan dilində tərcümə olunub, bunun Azərbaycan dilində tərcüməsi geniş təbliğ olunmalıdır. Sonra məsələn, filan risalədə belə deyirdi, filan şeyh filan fətva verdi. Bu məsələlərdə biraz o
dini məsələlərlə məşğul olan Dövlət Komitəsi və İctimai Birliklər də təbliğat aparmalıdır ki, yəni hər kəs dinə şərh verməklə hər kəsi bir yola çəkə bilməz də. İndi orta əsrlər deyil ki, məsələn bir sufilik yaransın, hürufilik yaransın, nəqşibəndlik yaransın. Artıq 21-ci əsrdir. Bir İslam dini var, bir onun Quranı var, bir peyğəmbəri var, qutardı, çıxdı, getdi. Hələ bir xət yaratsın, qol yaratsın. Bunun üçün orta məktəblərdə də müəyyən qədər gərəkən səviyyədə həm İslam, həm Xristiyanlıq, həm Yahudiliyi ilə bağlı bir dini tədrislər keçirilməlidir. Və eyni zamanda dini komitədə, Qafqaz Müsəlmanları Ruhani İdarəsində öz əməkdaşlarında bu məsələlərdə aktiv olmalı. Yəni, getdik kiminsə evində dini radikalizmi təbliğ edən kitab götürdük, ya onun evində silah tapıldı, həbs olun. Bu dövlətin işidir. Bu milli təhlükəsizlik və hüquq mühafizə orqanlarının işidir. Onlar, amma eyni zamanda o adamların da kimlərisə cəlb etməsinin qarşısını almaq üçün biz o sağlam qüvvənin, vətəndaşların beyinlərində də müəyyən işlər aparmalıyıq. Bəli, çünki bəzən burada şəxsləri onunla əlaqələndirirlər ki, onlar sosial vəziyyətinə görə gedib muzlu kimi döyüşürlər, sosial şəraitindən irəli gələrək gedib hansısa ölkələrdə özlərini təhlükəyə atırlar. Amma əslə belə deyil. Əslində, ideoloji bir boşluq yarandığı üçün bəzən bu şəxslərin, sizin də bayaq dediyiniz kimi, o dini savadsızlıqdan irəli gəldiyi üçün bu şəxslər həm də aldanırlar, yollarını azırlar və bilmədikləri elə, şeylər olur. Elədir Emil bəy, amma təbii sosial məsələni də qırağa qoymaq olmaz. İndi gəlin belə götürək də, Səudiyyə Ərəbistanından vahabilik ideologiyasına məxsus bir imkanlı şəxs gəlir Bakıya, torpaq alır, burada villa tikdirmək istəyir və gəlir Bakının qul bazarına 5 dənə fəhlə götürür, aparır ora, onun orada pulun yaxşı verir yeməyə. O fəhlə də dünən də hansısa məmurun evində işləmişdi, orada başqa münasibəti. Deyir, görürsən nə insan adamdır və o da tədricə. Əvvəla birinci o qul bazarı olmasın, ikinci vətəndaşa münasibətdə fərqli münasibətlər olmasın ki, vətəndaş da ona bir balaca başını çıxalayan hansısa yad ünsür görəndə ora meyillənməsin. Yəni bunlar hamısı da faktordur. Təbii ki. Və biz indi dili tolerantlıq qeyd edirik. Burada bütün dinlərin insanları azad şəkildə həm yaşayırlar, həm öz ibadətlərini edirlər. Kilsələr də açıqdır, məscidlər də açıqdır, sinagog da açıqdır. Və bizdə Qarabağda yaşayan ermənilər məsələsi var bu dini zəmində. Onları da biz həm də inandırmalıyıq ki, baxın, sizin öz dini tədbirlərinizi, dini ayinlərinizi yerinə yetirməkdə də probleminiz olmayacaq. Yəni, nə zamansa Azərbaycan vətəndaşlığını qəbul eləsəniz, düzdür, bizim üçün muxtariyyət və status mövzuları bitib, amma bunların dini və mədəni tədbirlərini həyata keçirilmələri üçün heç vaxt bir məhdudiyyət qoymayacaq. Bilirsiniz, bunu orada yaşayan ermənilər özünə təhqir kimi qəbul eləməsin, amma bir ac atın qabağına ot qoyanda ona gəl bu otu ye də deməklə, ermənilər görmürlər ki, Azərbaycanda xeyli sayda xristiyanlar var və onlar öz bayramlarını keçirirlər. Onları kim nə deyir? Keçirsinlər də bayramlarında. Yəni, bunun örnəyi var. Bir var, biz deyək ki, inanın ki, sizə dəyməyəcəyik. Xristiyan bayramlarınızı keçirdin. Yəni, bu başqa. Amma keçirdirlər də xristiyan bayramlarında. Yəni, hazırda yəni, Azərbaycanın tam o hüquqlarının işlədiyi ərazilərimizdə xristiyanlar öz bayramlarını keçirdirlər, hətta dövlət səviyyəsində təbriklər verilir onlara, yəni qayğı göstərilir. Yəni bunun bir örnəyi var da, təzədən bizim bunu inandırmağımızı, yəni əgər hə, olanı görmürlərsə, sözlə inandırmağın da bir mənası yoxdur. Aydındır. Nəsib bəy, çox təşəkkür edirəm efirimizə qatıldığınız üçün. Dəyərli dostlar, Vətəndaş Həmrəyliyi Partiyasının sədri Mavini qazi jurnalist Nəsim Şərəfxanlı ilə söhbət edirdik və dini radikalizm, onun təsirləri, milli mənəvi dəyərlərə təsirləri və bundan qorunmaq yolları ətrafında müzakirə apardıq. Azərbaycan gəncliyi təbii ki, dini radikallıqdan kifayət qədər uzaqdır. Zaman-zaman təbii ki, müəyyən qruplar, müəyyən dairələr onlara meyillənir, hansısa insanlar aldanırlar və bu yolda azırlar və onun da acı nəticələrini yaşayırlar, peşman olurlar. Dəfələrlə biz məhkəmələrdə də görmüşük onların çıxışlarını Suriyadan, İraqda döyüşmüş və Azərbaycana gəlib burada hüquq mühafizə orqanları tərəfindən saxlanılan və məhkəmədə mühakimə olunan şəxsləri görmüşük. Onlar əməllərindən peşman olduqlarını deyiblər.
və aldandıqlarını deyiblər. Hansısa şəxslər bunları aldadıb, inandırıb və bu döyüşlərdə iştirak etmək cihaddır, Allah uğrunda döyüşməkdir, İslam uğrunda döyüşməkdir və peşmançılıqlarını anlayıblar və onlar kimi düşünənlər də bu şəxslərin aqibətini görəndə bir götür-qoy ediblər, bir içərilərində bir dərs çıxarıblar ki, bizi də eyni taliyə gözləyə bilər, bizi də eyni aqibət gözləyə bilər. O baxımdan bizim milli mənəvi dəyərlərimizə sökənməyimiz lazımdır. Bizim gəncliyin də milli mənəvi dəyərlərə sökənməsi və Azərbaycan ideyası ətrafında, Azərbaycançılıq ideyası ətrafında birləşərək bütün problemlərin öhdəsindən gəlməsi lazımdır. Bu efirimizi paylaşırsınız, bəyənirsiniz ki, daha çox izləyici bu verilişimizdən, bu müzakirəmizdən xəbərdar olsun və daha çox məlumat ala bilsinlər. Görüşmək ümidi ilə.